Dəyərli izləyicilərimiz, salam aleyküm hərkəsə. Ekrana yaxın oturun, videonu qətiyyən dayandırmayın. Bugün 2 metroya yaxın ərazidə yerləşən, təmirdən sonra yaşayış olmayan, ideal qiymətə təklif olunan bir mənzilə sizi tanış eləyəcəm. Mənzil göründüyü kimi full təmirlidir. Tam 2021, yəni müasir dövrün rənglərinə, zövqlərinə uyğun bir səviyyədə təmir olunub. Zal hissəsindən başlayaraq mənzili sizə təqdim edirəm. Mənzilimiz Yasamal rayonunda, Yeni Yasamal qəsəbəsində yerləşir. İnşaatçılar və 20 Yanvar metrosunun yaxınlığındadır. Yeni Yasamalda Gülüstan Şadıq Sarayının arxasında yerləşir. Mənzilimiz ideal təmir olunub. Çöl hissəsi, yəni çöl hissələrini göstərim sizə. Bu hissələrin hamısı pinapolasın izolyasiya olunub. Bütün hissələrin hamısı, alt, yuxarı, hamısı. Yəni sırf Yəni, qardaşa, dosta, tanışa nəsib olacaq bir evdir. Mənzilin zal hissəsindən başladım sizə təqdimat eləməyə. Qapılar çox gözəldir, həqiqətən. Yəni, qapılarını təqdim edeyim sizə. Zəhmət olmasa, bir dəqiqə qapılarına baxın. Deməli, mənzilimiz yerləşir Yeni Yasamalda, Gülüstan Şadıq Sarayının arxasında. Şərfisadə küçəsindən düşən kimi mənzilə elə bir yarım dəqiqə mənzilə satırsınız. Həm 20 Yanvar metrosuna yaxındır, orta bir hissədədir. Həm də İnşaatçılar metrosuna yaxındır, ən çox 20 Yanvar metrosuna yaxındır. Bir daha qeyd edirəm, Yeni Yasamalda Gülüstan Şadıq Sarayının yanında. Mənzilimiz 2 otaqdır. Birdən 2-yə düzəlmədi. Sizə eyvanı da təqdim edim. Eyvanda əşyalar çoxdur. İndi alınsa qoyacağam mənzilimizin günəş görməsini və s. çəkmişəm. Gün orta burdaydım. Çox gözəl günəş görür. Birbaşa günəş burdan düşür mənzilin zalına. Yəni yarım yel çəkəndir. Həm sol hissəyə baxır, həm məhliyə baxır. Gözəl buradan bir dənə panoraması var. Qeyd edeyim ki, mərtəbəsi 6-dır. 9 mərtəbəli təmiz Leningrad binasıdır. Liftləri təzə Novostroyka liftləridir. Onu da çəkib qoyacağam. İnşallah məhləsini, liftlərini və s. hamısını çalışacağım. İndi çəkim qoyum. Yəni, videodan bütün liftlərini, məhləsini və s. görəsiniz. Keçək mənzilimizin digər otaqlarına ən əsas mətbəxin çəkimçisi üçün. Bura mətbəx hissəsidir. Studiya mətbəx formasındadır. Güclü bir aspirator da qoyulub, gördüyünüz kimi. Burdan da pəncərəsi var, heç bir qorxusu yoxdur. Zalın başında mənzilimizin mətbəxidir. Su bakı və s. hər şey var. İndi mən sizə sanuzelini də göstərəcəm. Deməli, kombi sistemi də çəkilib. Burada kombi sistemi də var. Amma mərkəzi istilik sistemin xətləri də saxlanılıb. O bir otaqda da var, göstərəcəm. Yəni, istəsəz kombidən də istifadə edə bilərsiniz və yaxud da mərkəzi istilik sistemində. Yəni, burada kommunal belə deyək, xərclər yoxdur. Komendant pulu deyirlər, komendant pulu yoxdur. İstəsəz kombi, istəsəz mərkəzi istilik sistemi, hansını istəsəz istifadə edə bilərsiniz. Keçək mənzilimizin giriş hissəsinə. Giriş hissəsinə bir daha qapılarını və s. çəkim, gedək giriş hissəsinə. Bura mənzilimizin giriş hissəsidir. Daxil olduğunuz mənzilə gözəl bir dənə. Yəni, başdan ayağa, ağabbaq işıqlarla, spotlarla bəzəlidir. Gözəl bir aurası var mənzilimiz. Deməli, burada da bir otaqdır. Ümumi sahəsi 50 kvadrat metrdir. Birdən ikiyə düzəlib. Bunlar qanunlu bir otaqlardır. Kupçada da bir otaq qeyd olunur. Kupçası da əldədir, sənədlər qaydasındadır. Gözəl bir dənə sanuzel var. Sanuzeli də göstərim sizə. Məlumatlar verəcəm mənzilimizin haqqında. Deməli, bura sanuzelidir. Bir dənə bura maydadır qoyulur. Yəni, belə maydadırlar. Ən aşağısı 300-350 manat arası olur. Yəni, çəkimcisi üçün. Burada gözəl duşudur, şkulkasıdır. Hamısını ağabbaq götürüb. Təmirdən sonra bir daha qeyd edirəm. Yaşayış olmayıb. Kim mənzilə sahib olacaqsa ilk sahibi olacaq. Sanuzeldə kifayət qədər yetərlidir. Yəni, sahəsi çox genişdir. Ümumi məlumat verirəm bir daha. Yeni Yasamalda Gülüstan Şadıq Sarayının yanında yerləşir. Arxasına da doğrusu Yeni Yasamaldadır. İnşaatçılar və 20 Yanvar metrosunun yaxınlığındadır. Yeni Yasamalda. 9 mərtəbəli təmiz Leningrad binasıdır. 6-cı mərtəbəsində yerləşir. Tam təmirlidir. Təmirdən sonra yaşayış olmayıb. Bura mənzilimizin yataq hissəsidir. Yataq otağıdır. Qapını bağlayayım. Tam aydın görsənsin. Burada ölçülərin hamısı. Bura şkafçı nəzərə tutulub. Buradan xəttlər keçir. Bura qanuni, belə deyək, mətbəx olub. Buranı dəyişdirib. Yəni, ev sahibi təmirdə dəyişdirib. Burada xəttlər keçir. Hamısı dizayn olub. Burada şkaflar yığılacaq. Yataq hissəsi buradan belə səhvlənməsi uzadılacaq və s. Hamısının ölçüləri falan da götürülüb. Bura televizor yeri və s. hər şey qoyulub yəni. Gördüyünüz kimi, burada yataq hissəsidir. Yataq otağıdır. Çəkirəm bir 10 kvadrat. Yəni, 10 kvadratda buranın müsahəsi olar. 810, 12 bilmirəm bu kvadratlarda olar. Ümumi sahəsi 50 kvadratdır. Deməli, bu hissələrin də hamısı
çöldə izolyasiya olunub. Deməli, bura girirsiniz, heç bir istilik sistemi yanmır. Amma görür, elə bil, evdə nəsə kombi yanır. Çünki izolyasiya penopalastı, qalın penopalastlardır bu boyda. Olan hamısı evə soyuq keçməyinin qarşısını alır, yayda da isti keçməyinin qarşısını alır. Yəni, yayda sərin, qışları isti olan bir evdir. Bir daha qeyd edirəm, yeni yasamalda Gülüstan Şalıq Sarayının arxasında 50 kvadrat birdən ikiyə düzəlmiş mənzil satılır. 9-un altısında yerləşir, liftləri təpdəcədir. Liftlərini çəkib qoyacam inşallah, məhləsidir, liftlərdir və s. hamısını çəkib qoyacam. Qiymətə gələk, qiymət başlanğıc qiymət deyil, son qiymət olaraq deyilib. Yəni, çünki mən hətta deyə bilərəm ki, bu yerdə işlədiyim qədər, mən 9 mərtəbələrin heç birində bu təmirdə mənzil yoxdur. Yəni, belə bir keyfiyyətdə, belə bir avralı mənzil görməmişəm mən. Yəni, biz çox birdən ikiyə satmışıq. Bu mənzilin son qiyməti, yəni heç endirim olmayacaq deyir hesabı, 74.500 manatdır, öz xərclərin və s. hamısını hesablayıb. 74.500-dən aşağı verə bilmərəm deyir. Biz də özümüzdə çalışdıq ki, biraz aşağı eləyək. Təbii ki, biz də həmişə istəyirik ki, müştərilərimizə yaxşı qiymət təklif eləyək. Son qiymət dedi 74.500 manat. 74.500 manat verirsiniz, mənzilə sahib olursunuz. 50 kvadrat metr birdən ikiyə düzəlmə, yeni yasamalda Gülüstan Şalıq Sarayının tam arxasında. Təmirdən sonra yaşayış olmayan tam təmiri bir mənzildir. Bir daha üstdən keçirəm. Buranın işığı buradadır. Kombi sistemin xəttləri buradadır. Yəni, kombi sistem bura qoyulacaq. Mən indi sonda və yaxud da ortalarda mənzilimizin panoramasının liftlərini də çəkib qoyacam. Onlara da baxarsınız. Belə əziz müştərilərimiz, 74.500 manat mənzilimizin son qiymətidir. Mənzil haqqında ciddi fikir olan şəxslər qeyd etdiyim 055-372-09-69 nömrəsinə əlaqə saxlasınlar. Bizi izlədiyiniz üçün təşəkkür edirəm.